gününüz uğurlu başlasın. Victoria Ensemble bugün bizimle beraber de her vaxtınız xeyir olsun. Son zamanlar daha mehriban olmuşuq, daha sık sık görüşürüz sizinle. Çok bəli, Vüsal, teşekkür ederim size, çok sağ olun. Az sonra bugünə söz verirəm, təqdim edəcək inşallah. Çok sağ olun ki bizimle, siz eminim ki yenə də verilişimizə rəng qatacaqsınız. Çünki verilişin əsas hissəsi elə sizsiz. Əslində bizdən də tezsiz gəlirsiniz, bizdən də tezsiz hazırlaşırsınız. Ən böyük əziyyət elə sizin üzərinizdədir. Çox sağ olun, halal edin bizə. Bax belə, hər birinizi salamlayırıq. Bugünləri belə deyək, bayram efiridir. Bugünləri sizə bayram yaşadacaq. Bugünləri maraqlı qonaqlar, canlı ifalar, biri-birindən maraqlı da söhbətlər təbii ki olacaq. Belə deyək, Sevçikam, Allah hər kəsin tutduğu orucu qəbul etsin. Nə niyyətlə tutmuşsunuzsa, mən əminəm ki, Allah sizi eşidəcək. Evinizdə hər zaman ruzu bərəkət olsun. Amin. İşləriniz uğurlu olsun. Belə deyək, yay isti havalarında Allah sizə səbir verdi. İnşallah nə niyyətlə tutdursa da Allah qəbul edəcək inşallah. Amin, amin. Belə deyək, elə efirimizə artıq start vermişik, başlayırıq. Mən istəyirəm, ansamblimizdən sonra ilk qonağımızı dəvət edək. Açığı deyim, çoxdan da görmürdüm, çox darıxmışdım. Həm səsi üçün, həm özü üçün. Respublikamızın əməkdar artisti Elnara xanım Abdullayeva bugün bizimlə bərabərdir. Elnara xanım, sabahınız xeyir olsun, bayramınız da mübarək. Xoş gəlmişsiniz. Elnara xanım, doğrudan çox darıxmışıq səsiniz üçün. Mən istəyirəm elə ifa ilə başlayaq, daha sonra siz də təbrik edəsiniz izləyicilərimizi. Sabahınız xeyir olsun. Mikrofon dəyişirik. O dəqiqə. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Salam, sabahınız xeyir olsun. Xoş gördük. Bayramınız mübarək, Elnara xanım. Bilirəm ki, bütün ayı oruç tutmuşsunuz. Allah qəbul eləsin. Elhamdülillah, şükür Allaha. Elə mübarək, elə mübarək. Hamımızın bayramı mübarək olsun. Şükür Allaha ki, Allah bizə də nəsib elədi bu gözəl günü, bu gözəl günləri nəsib elədi oruç tutmağa. Allah əlimizdən almasın, bizə çox görməsin bu orucluqları. Amin, amin, amin inşallah. Elnara xanım, istirahat etməmisiniz, səhv etmirəm. Yox, bazı nökər nədir, bekər nədir, nə? Nə istirahat, istirahat yoxdur. Olmayacaqdır. Yoxsa fikirləşirsiniz ki, hələ qabaqda günlər var? İstirahat deyəndə...
Çünkü ben istirahat ondan sonra da işler başlıyor. Sadece. İşler başlayır hem de istirahat olanda gömen hara gidirəm ki? Heç yerə. Valla mənə imkan versələr, mənim sizin o evimizin küncündə bir dənə divan var. Ora dünyanın belə hansı yeri desən ondan yaxşıdır. Əgərləri imkan versələr, mən orada 5 dəqiqə otursam. İmkan vermirlər. Onsuz da hara getsən, məsələn mən bilirəm ki, öz xasiyyətimi biləm də, lap dünyanın hansı nöqtəsinə aparsınlar məni, belə qızıl qutuya salsınlar aparsınlar, mən sakit duran adam deyil, dincələn adam deyiləm. Ona aha. Görə yaxşısı budur, rahat olmuram, ne çarda, evdə. Evdə divanda mənə dəyməsələr, inanın Allah'a şelə bir dünyayı gəzirəm. Bəli, amma mən istəyirəm. Xəzər telekanalının gözəl teleaparıcısını Aytəkini dəvət edək, amma tək evdəkilərə salam verişi deyil, hər şey daxilində yeri gəlmişkən redaktorudur, bəli, başımızın bəlasıdır. Xoş gəlmişsən. Bugün qulağınız rahatdır. Bir də gördü qulağım o qədər danışır, deyirəm Aytəkin, deyən bilirəm neyiniyəcək, sabahın xeyir olsun. Sabahınız xeyir, mən də hər kəsin bayramını təbrik edirəm, doğrudan da çox gözəl bir gündə görüşürük. Narə xanım da elə bu bayramda mən bilirəm ki, oruç tutdu, Allah qəbul eləsin orucunuzu da. Buraya elə insanları dəvət eləmişik ki, hansı ki, bax bu bayramı ürəkdən qeyd edir, sizin də bayramınızı təbrik edirəm. Bütün Azərbaycan xalqının bayramını təbrik edirəm. Aytəkin, bilirəm ki, istirahət başlar-başlamaz, uçub gedirsən uzaqlara. Aytəkin, əslində bir il bundan qabaq puçovqasını alıb artıq. Hə, bu elədir. Maşallah. Yəni artıq qışdan bilirik ki, bu yayda ara gələcək. Artıq puçovqa alıb hazırdır. Bunlar məni biabr eləyir. Hərdən bir də olur ki, bunların nəsə bir sir deyirəm qulağına. Yəni müğənni ilə, sənətçi ilə bağlı. Deyirək, bilirəm, falan şey olur. Deyirəm, baş üstə. Aha, Aytəki falan şey dedir. Neçə elə sənətçi ilə mənim aramızı vurur. Öz də deyirlər, çıxırlar, sonra ortada mən qalır. Düzdür. Yəni mənə həkim deyib ki, sevirəndə söz saxlama. Ay, bir dənə deyirəm, puçovqa har almı sana? Antalya'ya, Antalya'ya. Geçenler Elnare Hanım deyirdi, mənim evdekilere salam verişinde. Cemaat gedir Bodrum'a, Antalya'ya. Gördün daha bizim. Bodrum'da, burası Şamakı'dadır, Antalya'mda. Allah az görmedin. Gördüm. Ya da ondan yaxşı Antalya Bodrum'a. Aytekin ama yine de kıştan puçovka hazırdı, gelirse. Bunlar da güya getmez. Yaxşı deyir indiden aldım, bahalaşmamızı. Bilmirsin. Yox, onu deyə bilmərəm. Əslində yaxşı yeri alıb, amma belə də ki, belə deyələr də zaslujunu odduqdu. Niyə? Çünki əziyyət çəkirsən, artıq bir ildir. Hər birimiz səbirsizliklə gözləyirik. İnanın mənə az qalıb, iki həftəmiz qalıb, artıq hamımız çıxırıq, gedirik otbuska. Onun üçün hamı bu televiziya, yoldur. Bu televiziyaları kimə verib gedirsiniz? Hara gözsüz? Biz çəkiş eləyirik. Onsuz da özü də deyirik, sən Allah istirahat eləmirsiniz, nə var gündə mən yığırsın? Ağza deyirəm, bana gedin bir yaydı da, indi mən deyirəm, mən bilirəm dincələn diyorum, amma mən bilirəm axı ki, Aytəkin dincələndi. Mən bilirəm axı ki, bu dincələndi. Bilirəm, get dincələndi, bazı get. Eşdiyimə görə bu ildə, bu il siz də harasa gedirsiniz, Elnarə xanım? Az yox, az, o bəxtəvərçilik hələ yazılmayıb bura. İnşallah Allah toylarınızı bol eləsin, istirahətə vaxt tapmayın. İnşallah, inşallah, inşallah. Sən narahat olun, onun imkanı var getməyə, sadəcə Şamaxını sevir. Bəli, onun üçün də elə öz yurdumuzda, öz obamızda, öz elimizdə istirahat edəcək. Yeri gəlmək istəyir, heç biz də səninlə iş yerə getmirik, ya onu da gedir. Az gəl, amaz. Elmək olmaz bunlar. Bu gedir, bax, bu gedir. Antalya gedir, nə bilim, hara gedir, hə? Ora getsən də. Sərə ilə, qoy bura getsin, Antalyaza da. Siz də gələr, siz gedərik bizə. Əgər bundan yaxşı bayram gün keçirdməsək, tətil keçirdməsək, onda bu gələndən sonra mən... Dayana bilməyik. Dayanada baxarıq kimin zaqarı daha qəşəng alıb. Şamaxı yoxsa bodur. Allah haqqı kətdə aldığın zaqar deyirsiniz, nə deyirsiniz? O heç Antalya nədir? Heç arda ala bilməzsiniz. Heç yerdə bilməzsiniz. Hərən alında bir dənə kərki lapatka günün altında. İndi baxın görün nətər qaralırsınız. Daha ağarmıyor. Kışı yağa kadar ağarmıyor. Tətiniz artık hazırdır. Tətin hazır. Eşidirsən, dağda qaralanda, ben bir sir açım da size. Dağda qaralanda Allah haqqı bir il adam ağarmıyor. Antalya'da zatda qaralanda gələn kimi iki daşın arasında ağaracaqsınız. Heç nə. Əziyyətiniz olacaq heç nə. Bir də gördün rəngi solub gedir. Az aparmayacağım gözümdən qəbirə. Başa sallam da sizi. Növbəti qonağımızı dəvət edək. Növbəti qonağımız isə Rəhlə xanım Bəndəliyeva bugün bizimlə bərabərdir. Rəhlə xanım, sabahınız xeyir olsun. Elə ifa ilə buyurun, gəlin. Daha sonra söhbət edəcək mikrofonu zəhmət olsa. Xoş gəlmişsiniz. Çox sağ olun. Çox sağ olun canım. Maşallah, maşallah.
həf elədim hər əməl həqdən gəlir Fikrimi şeytan apardı getdi Fikrimi şeytan apardı getdi Doymayınız da deyetin ay haram Doymayınız da deyetin ay haram Çok sağ olun. Sabahınız xeyir olsun. Maşallah. Par par yanırsınız. Par par. Bayram əhval ruhiyyəli giyini babı bugünləri. Çok sağ olun. Xalqımızın bayramı mübarək olsun. Oruç tutanların Allah orucunu qəbul eləsin. Amin. Bütün günahlarını bağışlasın. Hər kimin nə günahı varsa hamının günahı var. Günahsız insan yoxdur. Günahsız insan yoxdur. Günahlarımız bağışlansın. Çok sağ olun ki məni bu gözəl əziz gündə dəvət eləmişsiniz. Siz sağ olun. Deyirəm o şarın birini verin biz də taxaq. Qurbandır sizə. Aytəkin bu həcdən gəlib. Özüm gətirmişəm. Hə, özünüz gətirmişsiniz. Birdən qızıl olar ha, Rəhlə xan. Həcdən gələn hər şey qızıldır. Qızıldır, düzdür. Balaca bir tütüyəsi də qızıldır. Düzdür. Maşallah, hər zaman qızıl içində olasınız. Çox sağ olun. Nə deyirik ki? Demiyəni gözü çıxır. O deyirlər ki, nə Elnarə xan deyirlər ki, bayramda gərək gözəl geyinəsən. Yəni bütün qızılları, bəli. Deməli, ümumiyyətlə, biz kətdə olanda, kətdə, hər anam hər səhər tezdəndən bütün uşaqları, Allah ölənlərinizə rəhmət eləsin, deməli, bütün uşaqları o suya salırdı, tezdəndən, namaza qədər, namaza qədər uşaqları bütün hamısını yundurardı və hamının əyninə təzə paltar geyindirirdi, bayram günü. Hamımızın əyinə təzə paltar geyinirdi, geyindirirdi. Allahın dostu. İnsan xoşbəxt olur təzə nəyisə geyinəndə. Aha, indi Rəhlə xanım da maşallah elə görəndə bayram əhval ruhuya. Rəhlə xanım, maşallah bu göz dəyməsin. Allah bədə nəzərdən qorusun. Amma Sevicikam. Mən də geyinirəm də. Heç cavanlığımı görürəm sizə baxanda. Qurban olaram. Siz elə hər zaman gözəl, gümrah qalacaqsınız inşallah ki.
Ama işte açıkım. Bugünlerde son gündüm. Onun için her birinizi Mir Yusif'in konsertine, solo konsertine davet edirik. Düzdür, bugünlerde bilet hediye verebilmeyeceğim size. Niye? Çünkü maşallah siz çoksuz ama biletlerimiz az olduğu için. Bugünlerde sadece ilan edirik ki Yaşıl Tiyatr'da mühteşem solo konsert bugün sizi gözlüyor. Bugün ve sabah inşallah. Bugün ve sabah. Onun için her biriniz davetlisiniz. Yeri gelmişken de Respublikamızın xalq artisti Aygün Hanım Kazımova, sonra Zülfiyyə Hanım Xanbabayeva, Röya Ayxan, Nigar Cemal da konsertte iştirak edəcəklər. Onun için siz de buyurub gələ bilərsiniz. Çünkü unutulmaz iki gecə yaşayacaksınız. Onun için davet edirik. Mir Yusif, solo konsert, Yaşıl Tiyatr, açıq hava. Bilirəm ki, bayram bayrama qarışacaq. Onun için dəvətlisiniz hər biriniz. İndi isə növbəti qonağımızı dəvət edək. Növbəti qonağımız gənc ama çok istedadlı bir xanımı dəvət etmək istəyirik. Yoxsa siz Türkiyədə əminəm ki çıxışını izləməmiş olmazsınız. Çünki səsküyə səbəb oldu. Onun için dəvət edək bugünlərdə canlı ifalarının sizin qarşınızda canlı. Leyla Rəhimova olacaq. Hal-hazırda öz ifasına gəlsin, daha sonra canlı ifalar istəyəcəyik. Gəlsin. Buyur. Çemende gezen de sen, bilirsen mi yüreğimden
Teşekkür ederim. Leyla açığı deyim tanımadım. Maşallah çok değişimizin. Çünkü ilk defa sizi ben görende tedbirlerin birinde burnu artık ameliyat olmuştu gipsle idi. Baxın deyirəm Allah. Gör biz yazıqlar nələrdən keçirik ki çörək bulu qazına bizə baxan da deyir ki bəxtəvərdilər. Baxıram nəfəs ala bilmir burnunu tutub deyirəm çətindir. Deyir hə çox çətindir. Amma ilk dəfədir görəm əməliyyatdan sonra xeyirli uğurlu olsun. Çox sağ olun. Çox, çox dəyişilmişsin amma yaraşıq bu dəyişilmişsin. Amma yaxşı getdirmişsən. Hə biraz ilk günlərdə çox peşman idim. Dedim ki istəmirəm amma sonradan düzələndən sonra o şiş olur keçdi, düzdü. Biraz bərbad halda olursan. Ona görə ondan sonra biraz... Vallahi əməliyyat sonra sonra düzələndən sonra dedim, hə, yaxşı ki eləmişsən. Yaxşı ki eləmişsən, düzdü. Amma mən... Elna heç vaxtı doğrudan da belə risk eləyib, böyük bir dəyişiklik eləmir Elnare xanım kimi. Yəni, əslində bu qədər səhvə... Elnare xanım da dəyişiklik eləyib ki, Elnare xanım risk eləyib. Elnare xanım, yer gəlmişkən, keçən dəfə belə tamam başqa tərzdə giyinmişdik, bir müsahibə də götürdük ki, fikirləşdik, anonslar verdik, Elnare xanım stilini, tərzini dəyişdi. Nə oldu? Nəzər kəsdi, nəzər. Amma Elnare xanım, mən sizə hər halinizdə seviyorum. Düzdür. Mən sizə bir söz deyim də. Yəni özünüz də yəni müəyyən yerlərdə olmuşuq. Yəni olur ki, tamamilə efirdən kənarda başqa bir geyimdə olursan, hə, tamam başqa bir ruhda olursan, sonra da görəndə deyirlər, "Ay balam, biz elə bilirdik sən böyük yekəmekçə qızsan. Amma sən balacasanmış ki." Bilirsiniz, baxmayın da, məsələn indi biz əvvəldən özdə məsələn mən yenə deyirəm ki, mən əvvəldən kənddən gələn adamam. Burada müəyyən, yox da indi mən özümü deyirəm də, mən heç kimi deyə bilmərəm, mən özümə cavab deyəm. İndi şəhər, zəkətdən gələnlər demək olar ki, zəkətdən gəlmişsən. İki dünya dağılı, bir olur. Nəysə də, bilirsiniz, məsələn, mən əvvəldən başqa bir təbiətdə, başqa bir xarakterdə böyümüşəm. İndi, yəni gəlin mən tamamilə tərzimi dəyişim, tamamilə, yəni xarakter oxumaq bu mənim tamam janrı başqadır. İndi mən o janrıda qalmam. Amma belə olanda təbii ki, tamam başqa cür geyinirəm. İndi o geymək... Amma Elnare xanımla yol yoldaşı olasınız. Çox maraqlı. Amma mən deyim ki, valla mən elə başa düşürəm ki, o burunda əziyyət olmasa, o burundan insan əziyyət çəkməsə, özün o günə qoyması ki, elə bir ki, tank keçib də üstündən də. Bax, təsəvvür elə. O cür günə qalır da. Mən neçə dəfə görmüşəm. Leyla-ya lazım idi. Amma hə. Mən də doğrudan tanımadım. Çox gözəlləşib Leyla. Yəni, Leyla gənc olmağına baxmayaq, çox gözəl oxuyandı. Deyirəm, amma mənim bir dənə deyəsən əskim tüstülü deyir. Mən bir dənə burun eləmişəm. Day, internetlər bu günə kimi yazır. Bu günə kimi əl çəkmirlər mənim bu bədbaxı. Bax, sən o burunu... İstəyirsiniz, yenə yapışdırım yerini, oğlum kartışqa burun qız. Nə istəyirsiniz? Bax, o burunu əməliyyat eləndə sən niyə xəbər eləyirdin ki, indi də bax belə eləyirdin. Axı, görürlər. Ya, onu görməmə mümkün deyil, Elnara qalın. Az elə bicdilər, Allah, git bir kəlmə də deməzlər ki, nağardı. Demirlər ha. Yox, sən elə deyil. Pulsuz olmuşdu, məcbur idim deyim ki, reklam eləyim. Amma o boyda reklam olundu, o heç, yəni indi hər şey göz qabağındadır. İndi mən 2 ildir hələ də başa sala bilmirəm ki, yazdıq bir dənə burun insanı tamamilə dəyişir. Bax, necə dəyişmişsən sən, tamamilə də insan... Elə insan var ki, doğrudan tanımaz hala gəlib çıxır. Amma Leyla, qınayanlar olmadı. Çünki, baxın, bizim səhnədə elədir ki, bir dənə adım atırsan, dərhal başlayır. Hə, buna bax, elə tün özünü yığdırdı. Bu nədir? Əvvəlki halı daha qəşəng idi. Düz, əslində, əvvəlki halı qəşəng deyil, sadəcə efirə yaraşanı etmək lazımdır. Necə oldu sən? Əslində, bunu çoxdan eləyəcəkdim mən. Prosa risk eləmirdim də. Çox qorxurdum həqiqətən də. Amma o səs Türkiyədən sonra çox insan mənə dedi ki, nə olar o burnuvu düzəltdir də, çox pis görsənir, nə bilim, necə-necə. Dedim, əşi, əyb yox da, qoy eləyim. Amma yenə də risk eləmirdim. Çünki mən dekabrda çıxmışdım o səs Türkiyəyə ilk turda da. Ondan getdim həkimə, hə, baxdıq ki, eləyəcəkdim, yenə də qaldı. Yenə qaldı, axır apreldə həkimlə dedi ki, ya gəlirsə, ya da ki, bax, şey eləmirəm. Valideynlərin nə reaksiya verdi? Bu, məsəl üçün, məndə valideynlərim atam ağlayırdı ki, qızım eləməyindir. Bir də gördüm, bıçaq belə getmədi, belə getdi, deyir. Nəysə oldu, nəysə başımıza gəldi, amma ondan sonra gördü ki, qızıma efirdə ehtiyacı var, lazımdır bu.
azad olmaq bundan. Onun üçün dedi ki, qızım, get. Əvvəl mama çox narazı idi. Yəni dedi ki, qoy mən ölüm, ondan sonra elə ki, sən mənim qızım olmayacaqsan da ondan sonra tamam başqa qız olacaqsan. Dedim, yox, qoy eləyim, eləyim, eləyim. Özüm də qorxurdum, eləmirdim. Neçə ildir bu söhbət gedir bizdə, burun söhbəti. O axır ki... Cəmatın burnu başına bəli olur. Sən canısın, bu cəmatın burnu başına... Bu burnudur da, bu Allahın burnudur. Dünya fərqi var. Hər dəmirdən deyilə ki, sənin abin deyən də, sənin üçün fərqi yoxdur, burnun yerindədir. Deyirəm ki, düz ola bilsin ki, mən yenə deyirəm, həqiqə mən pis baxmıram. Çünki ola, elə burunda görsən, doğrudan da nəfəs almaq olmur. Çəpər əyli olur filan bəs məkan. Bu deyə çəpəri düzələndən sonra gör, nətər qız olub, ey, bak, dədə var. Dirəsdə mənim burnum çox pis idi. Bayram günü belə pis-pis şeylərdən danışmırıq. Gözəlləşmək lazımdır, hər zaman baxımlı olmaq lazımdır. Əslində, Elnara xanım, sizdən canlı gözəl bir muğam istəyirəm, ifa istəyirəm. Gətirirəm mən. Sevuçkam, dur zəhmət olmasa, bu işləri həll elə, çox xahiş edirəm. Çünki verilişimizin böyük bir hissəsi sənədir. Sən olmayanda mən reyting vermirəm, qızım. Çalıp gedərəm
Təşəkkür edirik Victoria Ensemble'ına. Təşəkkürlər düşür. Çox sağ olun. Əziyyətiniz böyükdür. Bir daha qeyd etmək lazımdır. Onun üçün açığı deyim, istəyirdi sən də xasiyyətindən biraz danışaq. Səmimi insansan, yəni mehribançılığı sevənsən, danışıb gülənsən, yoxsa qapalı bir xanımsan? Mehribançılığı sevirəm. Çox vaxt danışıb gülməyi də sevirəm, amma daha çox qapalıyam. Daha çox qapalı. Bax, o səmimiyyət başına belə deyək də, bəla olmayıb sənə. Olur. Olur. Deyəsən, hamının başına gəlib o. Düz deyil, narahat. Bax, çox səmimi olursan, görürsən ki, doğrudan da bu başıma bəla oldu. Lazım deyil idi. Oturmuşam da sakit bir qıraq. Amma biraz da belə deyək də, qıraqda qalsan, deyirə, buna bax, necə özündən razı. Bilmirsən, özünü necə aparasan ki, xoş olsun. Amma mənim məsəl üçün bilirəm ki, mənim başıma doğrudan da bəladır. Nə vaxt hamını, ürəyimi istəyirəm, qurban verim ki, yanımdakı insanın hər şeyi yaxşı olsun. Mən deyirəm, bu canfəşanlıq hardandır sənə? Başa sala bilmirsən ki, yəni bu əziyyəti mən də çəkmişəm. İstəyirəm ki, heç olmasa mənim əlimdən gəlirsə, mən yaxşılıq eləyim, mən səmimi olum sizinə. Görürəm ki, yox, yenə də narazılar. Nə xam, nə edək biz? Nə el olun, nə belə. Hele belə olsun, bəz eləyin. Çünki valla mən sizə deyim ki, çox ümumiyyətlə o səmimi olmaq da lazım deyil. Yəni çox o abardıcı dərəcədə. Həm də yəni nə də ki, elə belə qaşqabaqlı olma. Sadəcə olaraq, hele mehriban olacaqsan, belə salam mələkə, ələkə salam. Ən yaxşısı budur. Yəni daha çox dərinə getdiyicən, yanındakı ola bilsin ki, bir də görsən səni anlamır. Ya yəni qıraqdakı, ya məsələn ya dostundur, ya da tanışındır, ya qohumundur. Ya ola bilər ki, doğrudan da çox yaxın bildiyin bir məsələn də götürək rəfiqədir. Bunların arasında çox fərqlər var. Məsələn, elə bir söz deyə bilərsən ki, bir də görsən ki, elə adam var ki, məsələn, biraz sözbəz olur. Peşmansan yanında bir kəlmə söz danışasan, səmimiyyətdən doğdu və səmimi bir söz dedin və başladı bu ucundan tutdu, getdi ucuzluğuna. Ay, balam, daha dedik də. Bilsən, ona görə necə olmaq lazımdır? Salam, mələkə, ələkə, sələm. Yaxşısan var, ümumiyyətlə yaxşısan, hə, salam at. Sağ ol. Ən yaxşısan. Fikir deyəndə kiminsə haqqında deyirlər ki, əşk o qeyri-səmimi insandır, səmimi deyil filan. Amma mənə elə gəlir ki, qeyri-səmimi insanı eləyən elə insanların özüdür. Nə vaxt bayaq Sevinç yaxşı dedi ki, yəni səmimi olursan, ürəyini açırsan, danışırsan, bir də görürsən həmin o danışdığın sözlər, o dediyin sözlər sənin başına bəla ola bilər. Yəni ki, onu, artıq həyat insanı formalaşdırır. Deyəsən, Aytəkin, ən çox bu bizim başımıza gəlir. Hə. Çünki biz bütün günü ən azı bir 4-5 qonaq dəvət etməliyik verilişəm. Bəziləri ilə çox yaxınıq, bəziləri ilə salam sağ oldu, bəziləri ilə ümumiyyətlə bəlkə də danışmırıq, amma veriliş xatirində oturub yanından salam ələk, ələkə salam eləməlisən. Amma görürəm ki, nə qədər çox eriyirsən, o qədər pis olursan. Amma nə qədər çox qırağa çəkdin, saybamazlıq elədin, o qədər dilir, ay Allah, Sevagildən heç yox deyir. Yox, bilirsən, məsələn, siz veriliş aparırsınız. Siz artıq o insanı tanısaz da, tanımasaz da, siz aparıcı kimi bu insanın daxili aləminə azdan, çoxdan, pisdən, yaxşıdan girib nəsə deməlisiniz də. Yəni, nəsə olmalıdır, bu efir boşluq ola bilməz ki. Amma efirdə çox vaxt olmur o şeylər, olub keçəcək. Amma əsas o efirdən sonra ki, qıraq bıcaq var, ətraf var, bax onda əmələ gələcək. Yəni, efirdə sən məcbursan, mənə lap tanımasan da, ümumiyyətlə mənə bir salam verməsən də, bir xoş gəlmirsən, eləməlisən də, daha məcbursan, axı mən daha gəlib oturmuşam evimizin yuxarı başında. Amma qıraqda olur çox vaxtı Seva. Doğrudan eləncənədir. Yəni həqiqi mənada qıraqda biraz elə tamam o səmiyyətlər zatları kəsəsən salam mələkə əleykə salam da bəs salam. Yəni doğrudan da bu sən qovmundur, ayaq rəbimdir. Siz bəlkə də heç vaxt veriliş apara bilmərsiniz. Niyə? Çünki veriliş aparanda istər-istəməz sən o insanı sevdin, sevmədin, tanıdın, tanımadın, məcbursan tərifləməyə. Lətfə sizə dəyməsin, bəzisi deyirlər, super, əla, səndən yoxdur. Məsələn, mən onu demərəm, çünki lap gözəl, yaxşı, yaxşı, gəl otur, yaxşı. Məsələn, 3 deməkdir, 4 deməkdir, məsələn, pis 2-dir, lap əla, day, day, super, ada, səndən yoxdur 5-ə. İndi elə bilə ortada olanda deyirsən, yaxşıdır, lap gözəl, gəl, yaxşı, gəl, əli. Amma da indi elə oxuyan var ki, tərifləmək olmur axı, doğrudan da tərifləmək olmur. Bilirsiniz niyə? Ona görə yox, paxıllığından yox. Bax, bu səmiyyətdən irəli gəlir. Qıraqdan baxan məsələn, mən elə bir ki, veriliş aparıram da, bir oxuya bilməyən də, bu ağlayışın bilməyənlər də bunlar. Deməli, mən elə bir ki, başlayıram onu tərifləməyə, hə? Qıraqdan baxam, artıq mənim sənət
etmə şübhəsi olacaq ki, buyur, qızın başı xarab olub Allah haqqı. Bu dəlidir, başı xarabdır. Oxuya bilməyəni deyirsən, yaxşı oxuyursan. Oca bir abırçılıqdır. Oca bu bir abırçılıqdır. Mən doğrudan da mənim sənətimə deyəcəklər onu ki, sən nətə sənət, onda belə çıxır, sənin sənətdən xəbərin yoxdur, buna yaxşı deyirsən. Amma prosta yəni sadəcə olaraq verilişdədir. Hə, gəldin, oxudun. Valla mən sənətə görə heç nə deyə bilmərəm. Yəni gəlmisiniz, xoş gəlmisiniz. İndi bir neçə dəfədən sonra qoy xalq sizi tərifləsin də. Xalq da tərifləyəcək, qoy tərifləsin. Tərifləməyəcəksə də mənni olmasın da. Hərdən xarici görünüş də insanı aldadır. Bir də görürsən ki, fikirləşirsən ki, bu səmimi insandır, buna sirrini bölüşmək olar. Yanılır hərdən də insan ki, baxırsa. Yanılmışsan Aytəkin. Mən çox yanılmışam. Yalan nə deyim yəni. Təcrübə yoxdur axı. O qədər yanılmışam ki, amma sadəcə olaraq səmimi olmaq daha gözəldir. Yaxşı qarşındakı insan səni başa düşsə, səmimi olmaq daha yaxşıdır. O insanı tanıyarsan, bir sirrini. İndi sadəcə olaraq zəmanə elə gətirib ki, artıq heç kəsdən səmimi olmaq olmur yəni. Taradan sonra yenidən sizinlə bərabər olacaq. Gəlin sizə söhbət açın ürəyimin sözündən. Gəlin sizə söhbət açın ürəyimin sözündən. Könlüm yenə pərvaz edər bu bayramı görəndə. Mən öpürəm ağ bir çəhli anaların üzündən. Mən öpürəm ağ bir çəhli anaların üzündən. İnsan oğlu azad yaşar vəfadarı görəndə. Bu torpağın hər daşında min igidin adı var. Qoy çəkməsin ayağını bu yerlərdən ilk bahar, ilk bahar. Vurğun deyər, vurğun deyər, unudulmaz el yolunda canı qurban olanlar. Vətən mülkün azad yaşar ehtibarın görəndə. Əziyən bir də mən, şal oxuyum bir də mən. Ömür keçir, gün keçir, zaman olmaz bir də mən. Ay, əman, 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 ayda.
Teşekkür ederim Rəlixan, çok sağ olun. Çok sağ olun. Rəlixan, biz aslında bayaqları danışırdıq tətillərdən, harada kim necə istirahat edəcək. Sualı sizə də ünvanlamaq istəyirik. Nə edəcəksiniz? Yay tətillərini hara? Elnarə xanım danışında dedim, bax, mənim günümdədir o. Hələ Allah həmin Nara günündədir. Burası üzə vurmurlar. Hələ balalarını saxlasın. Hələ evləndiməyib. Hələ mənim nəvələrim də var. Onları qoyun mən hara gedim. Mənzurə Musayeva bu dəqiqə Quş adasında istirahət eləyir. Səndə məlumatlar var imiş. Yaxşı eləyir. Lazımdır. Sən də get. Yaxşıdır. Getmək lazımdır. Getmək lazımdır. Yəni mən 2 dəfə olmuşam Şamaxıda. 1-2 il bundan qabaq bir də onun altdakı ilə. Valla çuxur yurtda olmuşdum da, o da Elnarənin sözü olmasın. Azərbaycan hamısından gözəldir. Siz də gedərsiniz sakit gölə Elnarə xanım. Orada yaxşı Şabaxıda. Getməm, siz gödərik. Gödərik də, Allah qoysa, bunlar dərişsiz geçsin. Biz də tətil hələ qabaqda. Yox deyən da, indi bu Allah qoysa oxuyanlar zatlar dərişib gedir axı. Bunlar hamısı gedir axı, dərişib geçsinlər, burada sakitləşsin. Sonra biz qoşulub gödərik də. Niyə getmiyor? Bunlar sığ geçsinlər, bizə mani olmasınlar, biz də rahat gedək dincələr. Açıqa deyim, mən də tam razıyam, mən harasa gedəndə qala bilmirəm. Yəni uzaq başı mən 2 gün özümü məcbur haradasa saxlaya bilirəm. 2 gündən sonra dərhal deyirəm, mən aparım, artıq qala bilmirəm. Özümdən asılı deyil. Çox sevirəm ki, evimdə olum, rahat olsun mənə. Yəni, rayonlara gedərəm, o heç. Yəni ki, çox sevirəm. Gəzim, dolaşım, baxım, hər yerdə olum. Bizdə hər yerin məhzəxi mənə çox maraqlıdır. Sevdikə, bizə gəlsin, sən 1 qram, 200 deyil, 1 qram darıxmayacaqsa. Səhər durdu zəğə, iş güc, axşama qədər nə tərəf vaxt gedirsə bilmirsən ha. Bir də görürsən ki, axşamdır. Kənddə olursan, yoxsa özündə? Yox da bizim evimiz kənddədir də. Kəndlər gözəldir. Gələcəm yenə İnarə xanım. Bir dəfə inarə xanım, inəkləri sağmağa. Hə, bəs anamı götürüb gələcəm yalnız. Yox, inəyi sağmağa söz vermirəm İnarə xanım. Az bir iki dəfədən sonra sən mənim yanımda ol, sən o inəyi sağmasan mən nə bilim adımı dəyişərəm. Fermacı. Elə qəşəng inəyi sağasan mənə də yaxşı. Amma deyirlər yaxşı pul var ha fermac işində. Düzdür İnarə xanım. Deyirəm bəlkə o biznesə keçim artıq. İndi Allah qoysa. Yəni bu şou biznesdən məni işinə çıxmadı. Ay sağ ol, sən düz deyirsən. Haçan bu qərara gəlmirsənsə, dəqiq gəlmirsən, ey. Düz gəlmişəm, hə? Artıq keçirəm. Artıq bilirəm ki, burdan mənə çörək tapılmayacaq. Harada olursan ol, ətrafında səmimi insanlar olsun. Amin. Harada olursan ol, ruhun sakit olsun. Valla istəyirsən dünyanın axırına gedə, yenə deyirəm. Əgərlər ruhun yüklü gedəcəksənsə, hərdən birdən bir iki dəfə mənə deyə bilər ki, get bu deyə bu dənizin qırağına zadına biraz otur, sakitləşdənsə. Teyramaz, mən gedib görəm ki, məndən qabaq o mənim problemlərim oturub daşın üstündə. Hıy, xoş gəlmirsən ağza, sən niyə gəlmirsən? Yəni ki, bilirsiniz, hara gedsən, o əgərləri sənin çiynində yük yoxdursa, hara olsa gedəsə, get. Əgər çiynində yük varsa, onda heç hara getmə, otur öyündə. Evində otur. O yükü çiynib alıb heç hara daşıya bilməyəcəksən. Valla düz deyirəm. Amma yoxdursa, valla get kef elə. Yəni, yaxşısı budur, əsası budur. Elnarə xanım, belə başa düşdüm ki, belə deyək də, çiyninizdə böyük bir yük var, onun üçün gedə bilməyəcəksən. Başıma dönüm, mən elə dədə-babadan yük çiynimdə də, mən bu yükü çiynimdən yerə qoyduğum gün olub, dəqiq olub, saat olub ki. Dünyaya gələndən bə. Valla, mən sizə bir söz deyim, adətən çox vaxtı belə bir qırağdan rahat gəlir ki, məsələn, oxumaq. Yəni, məsələn, şəxsən mən Allah haqqı da anadan əmdiyim burnumuna gəlib. Yəni, mən o qədər yorulmuşam, o qədər. Bilirsiniz, bu sənətdə yükü təksə götürəndə bir adam ki, haradasa bir dəstək verməsə sənin yükvə, o sənin yükün çiynivi də ağırdacaq, ruhu da ağırdacaq. Amma görsən ki, məsələn, elə bəxtəvər adamlar var ki, valla yükü zadı görmür, elə bəxtəvər gəlir, bəxtəvər də gedir. Beyin yorulur axı, biz oxuyuruq, dincəlmək lazımdır. Heç olmasa bir 10 gün, 15 gün istirahat eləmək lazımdır. Bəs ayrı, hələ xanım, bəs nə deyirəm, qadı oyalı, deyirəm, dəyməyəndə bu divanda dəyməyəm mən, mən burada dincələcəm. Yenə deyirəm ki, əsas ruhun sakit olsun. Bəli, bəli, mən deyiləm. Vəs salam, ola bilər O puldan söhbət getmir. Elə sən harada var, narahat olacaqsan. Mən elə gəlir ki, Elnarə xanım, siz evdə bəlkə də bu işi həyat yoldaşınıza da tapışıra bilərsiniz, hansısa işi. Sadəcə olaraq o qədər narahat insandır ki, istəyir ki, bütün işi özü ötəsindən gəlsin, tez gəlsin. Özüm kimi dünyada narahat adam yoxdur. Bu yaxınlarda sizin həyat yoldaşınızı sosial şəbəkələrdə şəklini görmüşəm.
Siz başa düşdüm ya onu gizlədirmişsiniz sən demə. Bacım, mən bu cıqqıl uşağı da çuvala qoymamışam, gizlədməmişam. Öydə fırlanır, gedir, gəlir, mən buna qayıram ki. İndi maşallah, gününə çağırırlar. Maşallah, bir-birinə o qədər yaraşırlar. Mən əslində fikirləşirdim ki, Elnarə xanım hər zaman formada, gözəl, özünə baxan xanım olub. Fikirləşim ki, həyat yoldaşı necə olacaq? Yəni, ağırma başqa cür. Mən elə kişi saxlayaram. Başqa cür gəlir. Bunlar nə danışıram? Qadın birinci kişiyə baxmalıdır, kişini saxlamalıdır. Ama nə çox yaxşı baxmışsınız, Elnarə xanım. Axırı pis gətirə bilər. Yox, gətir, narahat olmaz. Müəyyən şeylər olub ki, o olub, olub keçib, amma şükür Allaha. Yəni ki, amma o günlər bir nəfər deyir ki, abalam, bu elə gizlətmişdin orada, azad edirəm, bu çuvala salmamışam, gizlətməmişam. Sadəcə olaraq, bilirsiniz, yer var da, məsələn, bizi iftara çağırıblar, mən iftara getmişəm. Yoldaşım da orucuydu, gedmişik iftara. İftar süfrəsinə. İndi orada da iki daşın arasında harda o şişirlər vırıblar, çəkiblər, mən bilmirəm. İndi Şəkizad da çəkiblər, ona bir yaxşı. İndi biri deyir, nə bilim, belə deyir, müəyyən adamlar var da, söz gəlmişkən. Bilirsiniz, bir insanın bir qüruru var. Yanında ya yoldaşın olsun, ya qardaşın olsun, ya bazın olsun. Kim olursan ol, ruhun rahatdırsa, ruhun təmizdirsə, cismi vücudun təmizdirsə, sən elə hər yerdə kef eləyəcəksən. Onda Elnarə xanım, belə başa düşdüm ki, qısqanclıq aranızda yoxdur. Yox, çünki maşallah olsun, yəni mən doğrudan belə təsəvvür hətta gətirmişəm. Deyirəm ki, yəva, Elnarə xanım həyat yoldaşı da var, necə qəşəyindir maşallah. Aa, sənlə saçın pis fırdır, be, bax gördün Ayılxan. Gördün Ayılxan, demədim saçı öyrəncinə vurdurma da. Saçı da bir dəfə qəşəy eləyəndə, bir dəfə də çəkəlik. Lab gözləyirsin. Bu dəfə Elxan saçı pis vurdurdu. Bax görsən yaxşı düşməmsən hələ. Hələ yaxşı düşmür. Hələ yaxşı düşmür. Hələ yaxşı düşmür. Görürəm həyat yoldaşı belə həyat yoldaşını tərifləsin. Efirdən o qədə insan baxır. Bu başıma dönüm qadın. Mən kimi tərifləməliyəm ki, bəs öz yoldaşımı tərifləməliyəm. Hələ mən o günləri evdəkilərə salam verişini İsmailizə çəkəndə Elnarə xanım orada həmən bir dənə kadr çəkdi. Ay Tekin, gör bunu Elxana göndərə bilirsən. Mən daşı Allahın mağmeniyam. Denən o telefonda bir adama bir şəkil zat seçib göndərə bilirsən. Elnarə xanım, doğrudan mən sizə WhatsApp-da bir də gördünüz yazıram da ara sıra təbriklər, ürək sözlərimi darıxmışam. Heç cavab gəlmirəm mənə. Görən ələni. Mən bilmirəm ki, tapı bilmirəm axı kim nə yazır. Hərdən birdən müəyyən şeylər onda gətirib göstərir ki, filan kəs nəsə yazıb, ona verirəm. Gətir ha, bunu yaz. Belə biraz əsə. Amma əslində mən yəni yenə deyirəm ki, əsas odur ki, insanın ruhu sakit olsun. Bax, hamını məsələn mən çox istəyirəm, ruhum sakitdir. Mən dincələ də bilərəm, dincəlməyə də bilərəm. Mən burada sakitəm də, dincəm də elə. Düzdür. Məni incidən yox. Abacı, bax, mən sizə bir söyləyəm, məni döyən yox. Məni təpə qaxınca eləyən yox. Məni üzr istəyirəm, bunu verib mənə başıma qaxan yox. Mənə hamısını Allah verib, rahatdır ruhumda, sakitəm. Heç valla, heç nə də narahatçılığım yoxdur. İstəsəm dincələrəm, istəməsəm dincəlmərəm. Mənim ruhumu narahat eləyən olmayıb axı. Amma, yenə deyirəm, amma mən məsələn saatlarla sizi kimi durum ki, tezlərindən durum, mütləq işə gəlin falan eləyib, bu mənim ruhumda yoxdur. Mən ümumiyyətlə azad adamam. İki dəfə deyirsən ki, buradan durur, orada oturur, orada dəl olaram. Mənə demələn ki, mən istəsəm oturacam. İstəsəm eləyəcəm. Bu mənim ruhumdur. Ona görə mən sakitəm. Amma sən işləyirsən, sən məcbursan. Düzdür. Sən məcbur ruhu yorurlar, incidirlər. Sən gəlməlisən, gecikdün, qaldın. Mən istəsəm gələrim, istəməsəm gəlmərəm. Bu mənim ruhumdur. Ona görə mənim ruhum yorulmur. Hər tərəfi başa saldım dayı. Mənim danışığım qutardı. Yox, yox, hələ bir danışa, hələ danışacaq. Sözdən söz gəlir, belə deyək. Amma az sonra Leylanın da yaradıcılıq haqqında danışacaq. Çünki çox maraqlıdır, nə yeniliklər olacaq. Amma hal-hazırda gözəl bir ifa dinləyək sizdən. Buyurun. Canlı, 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 bəli. Thank you.
saçlarına yol getireyim. Benden bayram Ramazan getir, getir ahu getir, saçlarına yol getir. Yatmayın.
Sonra perişan eledim.
Victoria Ensemble'ine teşekkürler düşür. Mən istəyirdim uşaqları bir-bir təqdim edəsiniz. Müsa, buyurun. Hər vaxtınız xeyir olsun. Mən də salamlayıram bütün tamaşaçıları. Veriş bitirir, alo. Mən salam, indi salamladım da. Minnətdarım bildirirəm. Dəvətiniz üçün hər şeyə görə çox sağ olun, minnətdarım. Və musiqiçilərimi tanış edeyim, dostlarımı. Sazda Habildir, bizim çox gözəl musiqiçimiz. Udarnikdə Xəyal, Müşayət Sinsatırda Elxan Solni. Və Nağarada Noruz qardaşım və növbəti piyanist Musa dostum. Və səs operatorumuz Zavid qardaşım. Mənim qarmon çalanım Rabil gələ bilmədi üzrü səbəbdən işlə bağlı. Salamlayıram onu da. Salamlayıram. Çox sağ olun. Hər şeyə görə minnətdarım. Dəvətiniz üçün. Çox sağ olun. Mütləq gələn dəfə olacaq inşallah. Biz isə qısara dirik, qısaradan sonra yenidən sizinlə bərabər olacaq. Təşəkkürlərimiz bitdi. Hal-hazırda isə Leylanın istəyərdim yeniliklərindən bir az da olsa söhbət açaq. Leyla, nə gözləyir bizi? Yeni sezonda nə edəcəksən? Klip mi deyim, mahnı mı deyim? Hazırlıqlar gedir, yoxsa yox? İnşallah yeni mahnılar var. Klip də olacaq inşallah. İnşallah. Amma Türkiyədə hazırlanır hər şey. Yəni ki, Azərbaycanda yox, bunun buraya inanışı yox deyək. Bunun buraya inanışı yox deyək. Elza Seyidcahan da bu Türkiyə şov biznesinə qatılanlara söz atıb. Deyək ki, alınmır bizimkilərinki orada. Yox, mən onların şov biznesinə qatılanlar. Almanca da biz orada iş görüb bura gətirmək niyyətindəyik. Yəni ki, onu demək istədi Leyla aşqı. Bilmirəm. Ən azından, hə. Ən azından. Yəni ki, keyfiyyətli bir iş təqdim etmək istəyirsən. İnşallah görək xeyir. Türkiyədə hazırlanır, belə deyək, təqdimatını bizim üçün edəcəksin. Bəli, inşallah. Gün gəlsin, inşallah bizim üçün yox, onlar üçün edəsən, biz də sevə-sevə izləyək səni. Biz də aşırmacandan oturur. Amma Aytəkin belə deyim, Sevçka, redaktor kimi qulağımda dayanmadan danışır. Qonaq ki, verilişə gəldi, sakitcə, yəni mənim heç də xəbərim yoxdur, nə edirsə əkizlər edir. Amma bilin ki, qulağıma dayanmadan danışan Aytəkindir. Yəni, provokasiyonlu suallar verirəm qonaqlara onun sayəsində. O üçün, Elnara xanım, yəni mən sizə bir də gördünüz, lazımsız sual verdimsə, bilin ki, onunluqdur. Aytəkinlik. Gəlmişkən deyim, hə? Başımda işlər qarışdıran... Bəli, bəli, bəli. Bax, bugün işlər qarışdı, yox. Gördün, sakitcə gözəl suallarının gözəl bir veriliş alındırdı. Bu, burada oturmaq istəməsə də, bu məcbur burada bir yerdə bağlıyor, otsun. Çox söz danışmasın. Bu arada mən uşaqlara çox sağ ol demək istəyirəm. Vüsal, çox sağ olun, uşaqlar, sağ olun. Yəni, bir siz bu səmimiyyət var, bir də bir səmimiyyət var ki, biz burada canlı oxuyuruqsa, valla, cəmat da bilsin ki, yəni bunlar hamısı canlı ifalardır və biz əslində uşaqlar da bilmir bizi nə oxuyacaq. Əslində bir də görsən ki, adam muğamatı oxuyur, muğamatın axırında bilmirsən ki, nə oxuyacaqsan. Bax, qəribə bir hallar olur. Ona görə, yəni ki, o halı ki, bu uşaqlar tuturlar, yəni çox sağ olsunlar. Mən bilirəm, Rabil də gəlməyib, amma doğrudan da çox yaxşı musiqiçilərdir, yəni çox yaxşı uşaqlardırlar. Və sizə çox sağ ol, deyirəm ki, bizim o müəyyən işlər olurdu, onları ört-pastır eləyirsiniz. Çox sağ olun. Mən də təşəkkür eləyirəm, çox sağ olsunlar. Siz sağ olun, mən sizə təşəkkür edirəm, hər biriniz. Buyur, buyur, Aytəkin. Mən də deyirəm ki, yeri gəlmişkən, Seva, bir 4 gün vaxtınız var. Keçən dəfə məndən soruşurdular, gedin istəyirsən Misirə deyin, gəlin. Ya Bodruma, ya Antalya. Misirə yox, Misirə artıq istəmir. Bu qız elə uzaq yerlərin adını çəkir ki. Əlmişlərdə keçən illəri. Yola salmaq istəyir bir dəfəli, yalınmı? Yəni bir dəfəli, mən səni yola salaram, sən mən yola salaram. Keçən il Şamaxıda dincələndə, bunlar orada istirahat edirdilər. Biz ailəmizlə bərabər idik. Əlbəttə bizdə. Doğurda... Aytəkin nə dedi ki? Aytəkin nə deyə bilər oxudur? Aytəkin doğru deyə, ailə ilə bərabər. Bax, belə, hər kəsin bayramını bir daha təbrik edirik. Qarşıda bir neçə gün istirahat günlərimiz var, ondan yararlanmaq lazım. Səmərəli keçirmək lazımdır, amma yenə də mütləq qeyd etmək istəyirik ki, Səmərəli, maraqlı bayram axşamını qeyd etmək istəyirsinizsə, Yaşıl Teatrda bugün və sabah Mir Yusifin solo konsertidir. Maraqlı anlar yaşayacaq, bunu sizə söz verir, çünki özümüz də orada iştirak edəcək. Bəli, biz də orada olacaq, onun üçün hər birinizin səbirsizliklə gözləyirik. İndi isə sağolaşırıq sizinlə, amma görüşmə ümidi ilə sağolaşırıq. Hər birinizə xoş həftə sonu arzu edirik. Hər birinizin bayramını ürəkdən təbrik edirik. Ruzi bərəkətiniz bol olsun, orucunuzu Allah qəbul eləsin deyirik. Amma bizim başımıza nə gələcək? Gələn həftə görüşə biləcəyik, yoxsa yox? Bilmirəm, siz sadəcə bizə dua eləyirsiniz və bizim gəlişimizi gözləyirsiniz. İndi isə qonaqlarımızın gözəl ifaları ilə sağollaşırıq. Müzik
çoxdur. Onsuz da anamın qayğısı çoxdur, dərdadı düşməni yağısı çoxdur. Qəlbini yandıran bayatları, dilimi göynədən ağısı çoxdur. Mənə qəfil gələn bağrılar, anama deməyin, anam bilməsin. Kimin çiğnində düyükün ağrı, gəl möhnət həmişə onu çalır. Mənim bir balaca sınıxmağımda yumağa döndəyərlər anam fağrı. Mənə qəfil gələn bu ağrılar anama deməyin, anam bilməsin. Şahı burdağı ayırmaq olar mı, ay ellərətdən dırnağı? Bu dünyada, ay xanım, hər birimizin arxa dayağı birisi atadır, birisi ana. Göydən gələn hayır ata məhəbbəti, dünyada yerlər anaların yoxdur qiyməti, yoxdur qiyməti. Hər birimizin qolunun gücü, dizinin taqəti, birisi atadır, birisi yana, birisi yana. Göydən gələn payır ana nəfəsi. Dünyada əzizlərim, anaların yoxdur qiyməti. Allahın sevimli gözəl bəndəsi. Birisi atadır, birisi ana, birisi ana. Çınar mı? Gülüm.
düşüp hayal dalına. Bak kalbim halına, düşüp hayal dalına. Bu yaşımda şarına, ah gönül benim alaylasın. Bu yaşımda şarına. Thank you.
Yatma
Victoria Ensemble'nə təşəkkürlər düşür. Mən istəyirdim uşaqları bir-bir təqdim edəsiniz. Müsa, buyurun. Hər vaxtınız xeyir olsun. Mən də salamlayıram bütün tamaşaçıları. Veriş bitirir, alo. Mən salam, indi salamladım da. Minnətdarım bildirirəm. Dəvətiniz üçün hər şeyə görə çox sağ olun, minnətdarım. Və musiqiçilərimi tanış edeyim, dostlarımı. Sazda Habildir, bizim çox gözəl musiqiçimiz. Udarnikdə Xəyal, Müşayət Sinisatırda Elxan Solni. Və Nağarada Noruz qardaşım və növbəti piyanist Musa dostum. Və səs operatorumuz Zavid qardaşım. Mənim qarmon çalanım Rabil gələ bilmədi üzrü səbəbdən, işlə bağlı. Salamlayıram onu da. Salam, çox sağ olun. Da. Hər şeyə görə minnətdarım. Dəvətiniz üçün. Çox sağ olun. Mütləq gələn dəfə olacaq inşallah. Biz isə qısara deyirik, qısaradan sonra yenidən sizinlə bərabər olacaq. Təşəkkürlərimiz bitdi. Hal-hazırda isə Leylanın istəyərdim yeniliklərindən bir az da olsa söhbət açaq. Leyla, nə gözləyir bizi? Yeni sezonda nə edəcəksən? Klip mi deyim, mahnı mı deyim? Hazırlıqlar gedir, yoxsa yox? İnşallah yeni mahnılar var. Klip də olacaq inşallah. İnşallah. Amma Türkiyədə hazırlanır hər şey. Yəni ki, Azərbaycanda yeniliklər... yox, artıq Türkiyədə. Yox, buraya inanır şey yox deyək. Bunun buraya inanışı şey yoxdur. Elza Seyidcahan da bu Türkiyə biznes, şov biznesinə qatılanlara söz atıb. Deyir ki, alınmır bizimkilərinki orada. Yox, mən onların şov biznesinə qatılmasın yox. Biz orada iş görüb bura gətirmək niyyətindəyik. Yəni ki, onu demək istədi Leyla aşkı. Ən azından, hə. Ən azından. Yəni ki, keyfiyyətli bir iş təqdim etmək istəyirsən. İnşallah görə xeyir. Türkiyədə hazırlanır. Belə deyək, təqdimatını bizim üçün edəcəksin. Bəli, inşallah. Gün gəlsin, inşallah bizim üçün yox, onlar üçün edəsən. Biz də sevə-sevə izləyək səni. Biz də Azərbaycandan oturur. Amma Aytəkin belə deyim, Sevicka redaktor kimi qulağımda dayanmadan danışır. Qonaq ki, verilişə gəldi, sakitcə, yəni mənim heç də xəbərim yoxdur, nə eləyirsə əkizlər eləyir. Amma bilin ki, qulağıma dayanmadan danışan Aytəkindir. Yəni o provokasyonlu suallar verirəm qonaqlara onun sayəsində. O üçün Elnarə xanım, yəni mən sizə bir də gördünüz, lazımsız sual verdimsə, bilin ki, onluqdur. Aytəkinlik. Gəlmişkən deyim, hə. Başımda işlər qarışdıran... Bəli. Bax, bu gün işlər qarışdı, yox. Gördün, sakitcə gözəl suallarının gözəl bir veriliş alındırdı. Bu burada oturmaq istəməsə də, bu məcbur burada bir yerdə bağlıyor, otursun. Çox söz danışmasın. Bu arada mən uşaqlara çox sağ ol demək istəyirəm. Vüsal, çox sağ olun, uşaqlar sağ olun. Yəni, bir siz bu səmimiyyət var, bir səmimiyyət var ki, biz burada canlı oxuyuruqsa, valla cəmaat da bilsin ki, yəni bunlar hamısı canlı ifalardır və biz əslində uşaqlar da bilmir bizi nə oxuyacaq. Əslində bir də görsən ki, adam muğamatı oxuyur, muğamatın axırında bilmirsən ki, nə oxuyacaqsan. Bax, qəribə bir hallar olur. Ona görə yəni ki, o halı ki, bu uşaqlar tuturlar, yəni çox sağ olsunlar. Mən bilirəm, Rabil də gəlməyib, amma doğrudan da çox yaxşı musiqiçilərdir, yəni çox yaxşı uşaqlardırlar və sizə çox sağ ol deyirəm ki, bizim o müəyyən işlər olurdu, onları örtbasdır eləyirsiniz. Çox sağ olun. Mən də təşəkkür edirəm, çox sağ olsunlar. Siz sağ olun, mən sizə təşəkkür edirəm, hər biriniz. Buyur, Aytəkin. Mən də deyirəm ki, yeri gəlmişkən, Seva, bir 4 gün vaxtınız var. Keçən dəfə məndən soruşurdular, gedin istəyirsən Misirə deyin, gəlin. Ya Bodruma, ya Antalya. Misirə yox, Misirə artıq istəmir. Bu qız elə uzaq yerlərin adını çəkir ki. Əzmişlərdə keçən illəri. Yola salmaq istəyir bir dəfəli, yalınmı? Yəni bir dəfəli, mən səni yola salaram, sən mən yola sala bilməyəcəksin. Keçən Şamaxıda dincələndim, bunlar orada istirahat edirdilər. Biz ailəmizlə bərabər idik. Əlbəttə biz də. Doğrudan... Aytəkin nə dedi ki? Aytəkin nə deyə bilər o? Aytəkin nə deyə bilər, ailə ilə bərabər. Bax, belə. Hər kəsin bayramını bir daha təbrik edirik. Qarşıda bir neçə gün istirahat günlərimiz var, ondan yararlanmaq lazım. Faydalanmaq lazım. Səmərəli keçirmək lazımdır, amma yenə də mütləq qeyd etmək istəyirik ki, Səmərəli, maraqlı bayram axşamını qeyd etmək istəyirsinizsə, Yaşıl Teatrda bugün və sabah Mir Yusifin solo konsertidir. Maraqlı anlar yaşayacaq, bunu sizə söz verir, çünki özümüz də orada iştirak edəcək. Bəli, biz də orada olacaq, onun üçün hər birinizin səbirsizliklə gözləyirik. İndi isə sağolaşırıq sizinlə, amma görüşmək ümidi ilə sağolaşırıq. Hər birinizə xoş həftə sonu arzu edirik. Hər birinizin bayramını ürəkdən təbrik edirik. Ruzi bərəkətiniz bol olsun, orucunuzu Allah qəbul eləsin deyirik. Amma bizim başımıza nə gələcək? Gələn həftə görüşə biləcəyik, yoxsa yox. Bilmirəm, siz sadəcə bizə dua eləyirsiniz və bizim gəlişimizi gözləyirsiniz. İndi isə qonaqlarımızın gözəl ifaları ilə sağollaşırıq. Müzik
yetin ay haram. Duymayınız da de yetin ay haram. Ceyran kaplan apardı gitti. Ceyran kaplan apardı gitti. Reyhan barban apardı gitti. Derman lokman apardı gitti. Reyhan barban apardı gitti. Çok sağ olun. Sabahınız xeyir olsun. Maşallah. Par par yanırsınız. Par par. Bayram əhval ruhiyyəli giyini babı bugünləri. Çok sağ olun. Xalqımızın bayramı mübarək olsun. Oruç tutanların Allah orucunu qəbul eləsin. Amin. Bütün günahlarını bağışlasın. Hər kimin nə günahı varsa hamının günahı günahsız var. Günahsız insan yoxdur. Günahsız insan yoxdur. Günahlarımız bağışlansın. Çok sağ olun ki məni bu gözəl əziz gündə dəvət eləmişsiniz. Siz sağ olun. Deyirəm o şarın birini verin biz də taxaq. Qurbandır sizə. Aytəkin bu həcdən gəlib. Özüm gətirmişəm. Özünüz gətirmişəm. Birdən qızıl olar ha, Rəhlə xanım. Həcdən gələn hər şey qızıldı. Qızıldı. Balaca bir tütüyəsi də qızıldı. Düzdür. Maşallah. Hər zaman qızıl içində olasınız. Çox sağ olun. Nə deyirik ki? Dəm yəni gözü çox. O deyirlər ki, Elnarə xanım deyirlər ki, bayramda gərək gözəl geyinəsən. Yəni bütün qızılları, bəli. Deməli, ümumiyyətlə, biz kətdə olanda, kətdə, hər anam hər səhər tezdəndən bütün uşaqları, Allah ölənlərinizə rəhmət eləsin, deməli, bütün uşaqları o suya salırdı, tezdəndən, namaza qədər, namaza qədər uşaqları bütün hamısını yundurardı və hamının əyninə təzə paltar geyindirirdi, bayram günü. Hamımızın əyinə təzə paltar geyinirdi, geyindirirdi. Allahın dostu. İnsan xoşbəxt olur təzə nəyisi geyinəndə. Aha, indi Rəhlə xanım da maşallah elə görəndə bayram əhval ruhuya. Rəhlə xanım, maşallah bu göz dəyməsin. Allah bədə nəzərdən qorusun. Amma Sevicikam. Mən də geyinirəm də. Heç cavanlığımı görürəm sizə baxanda. Qurban olaram. Siz elə hər zaman gözəl gümrah qalacaqsınız inşallah ki. Amma Sevicikam. Bu günləri son gündür. Onun üçün hər birinizi Mir Yusifin konsertinə, solo konsertinə dəvət edirik. Düzdür, bu günləri bilet hədiyə verə bilməyəcəm sizə. Niyə? Çünki maşallah siz çoxsuz, amma biletlərimiz az olduğu üçün bu günləri sadəcə elan edirik ki, Yaşıl Teatrda möhtəşəm solo konsertinizi gözləyir. Bugün və sabah inşallah. Bugün və sabah. Onun üçün hər biriniz dəvətlisiniz. Yeri gəlmişkən də Respublikamızın xalq artisti Aygün xanım Kazımova, sonra Zülfiyə xanım Xanbabayeva, Röya Ayxan, Nigar Cəmal da konsertdə iştirak edəcəklər. Onun üçün siz də buyurub gələ bilərsiniz. Çünki unudulmaz iki gecə yaşayacaqsınız.
Onun için dəvət edirik. Mir Yusif, Sola Konsert, Yaşıl Teatr, Açıq Hava. Bilirəm ki, bayram bayrama qarışacaq. Onun için dəvətlisiniz hər biriniz. İndi isə növbəti qonağımızı dəvət edək. Növbəti qonağımız gənc, amma çox istedadlı bir xanımı dəvət etmək istəyirik. O səs Türkiyədə əminəm ki, çıxışını izləməmiş olmazsınız. Çünki səsküyə səbəb oldu. Onun üçün dəvət edək bugünlərdə canlı ifalarının sizin qarşınızda canlı. Leyla Rəhimova olacaq. Hal-hazırda öz ifasından gəlsin, daha sonra canlı ifalar istəyəcəyik. Gəlsin. Teşekkür ederim.
Leyla, açığı deyim tanımadım. Maşallah, çok dəyişinizin. Çünkü ilk defa sizi mən görəndə tədbirlərin birində burnu artıq əməliyyat olmuşdu, gipslən idi. Baxın, deyirəm, Allah, gör biz yazıqlar nələrdən keçirik ki, çörək pulu qazanaq. Bizə baxan da deyir ki, bəxtəvərdilər. Baxıram, nəfəs ala bilmir, burnunu tutub. Deyirəm, çətindir. Deyir, hə, çox çətindir. Amma ilk dəfədir görəm əməliyyatdan sonra. Xeyirli uğurlu olsun. Çox sağ olun. Çox dəyişilmişsin, amma yaraşıb bu dəyişilmişsin. Amma yaxşı getdirmişsin. Hə, biraz ilk günlərdə çox peşman idim. Dedim ki, istəmirəm, amma sonradan düzələndən sonra o şiş olur. Keçdi, düzdü. Biraz bərbat halda olursan. Ona görə ondan sonra biraz... Valla əməliyyatdan sonra eləyəm. Sonra mən düzələndən sonra dedim, hə, yaxşı ki eləmişsin. Amma mən Leyla heç vaxtı doğrudan da belə risk eləyib böyük bir dəyişiklik eləmir Elnarə xanım kimi. Yəni əslində bu qədər Elnarə xanım da dəyişiklik eləyib ki, Elnarə xanım risk eləyib. Elnarə xanım, yer gəlmişkən keçən dəfə belə tamam başqa tərzdə giyinmişdik, bir müsahibə də götürdük ki, fikirləşdik, anonslar verdik, Elnarə xanım stilini, tərzini dəyişdi. Nə oldu? Nəzər kəsdi, nəzər. Amma Elnarə xanım, mən sizi hər halinizdə seviyorum. Düzdür. Mən sizə bir söz deyim də. Yəni özünüz də yəni müəyyən yerlərdə olmuşuq. Yəni olur ki, tamamilə efirdən kənarda başqa bir geyimdə olursan, hə, tamam başqa bir ruhda olursan, sonra da görəndə deyirlər, "Ay balam, biz elə bilirdik sən böyük yekəmək qızsan. Amma sən balacasanmış ki." Bilirsiniz, baxmayın da, məsələn, indi biz əvvəldən özdə məsələn, mən yenə deyirəm ki, mən əvvəldən kənddən gələn adamam. Burada müəyyən, yox da indi mən özümü deyirəm də, mən heç kimi deyə bilmərəm, mən özümə cavab deyəm. İndi şəhər, zəkətdən gələnlər demək olar ki, zəkətdən gəlmişsən. İki dünya dağılır, bir olur. Nəysə də, bilirsiniz, məsələn, mən əvvəldən başqa bir təbiətdə, başqa bir xarakterdə böyümüşəm. İndi, yəni gəlin mən tamamilə tərzimi dəyişim, tamamilə, yəni xarakter oxumaq bu mənim tamam janrı başqadır. İndi mən o janrıda qalmam, amma belə olanda təbii ki, tamam başqa cür geyinirəm. İndi o geyimək, amma Elnarə xanımdan yol yoldaşı olasınız. Çox maraqlı. Amma mən deyim ki, valla mən elə başa düşürəm ki, o burunda əziyyət olmasa, o burundan insan əziyyət çəkməsə, özün o günə qoyması ki, elə bir ki, tank keçib də üstündən də. Bax, təsəvvür elə. O cür günə qalır da. Mən neçə dəfə görmüşəm. Leylaya lazım idi. Amma hə. Mən də doğrudan tanımadım. Çox gözəlləşib Leyla. Yəni, Leyla gənc olmağına baxmayaq, çox gözəl oxuyandı. Deyirəm, amma mənim bir dənə deyəsən əskim tüstülü deyir, mən bir dənə burunu eləmişəm, day, internetlər bugünə kimi yazır, bugünə kimi əl çəkmirlər mənim bu bədbaxı. Bax, sən o burunu İstəyirsiniz, yenə yapışdırım yerini, oğlum kartışqa burun qız, bax, nə istəyirsiniz? Bax, o burunu əməliyyat eləndə sən niyə xəbər eləyirdin ki, indi də bax belə eləyirlər. Axı, görürlər. Ya, onu görməmə mümkün deyil, Elnarə qalın. Az elə bicdilər, Allah qit bir kəlmə də deməzlər ki, nağardı. Demirlər ha. Yox, sən elə də pulsuz olmuşdu, məcbur idim deyim ki, reklam eləyim. Amma o boyda reklam olundu, o heç, yəni indi hər şey göz qabağındadır. İndi mən 2 ildir hələ də başa sala bilmirəm ki, yazdıq bir dənə burun insanı tamamilə dəyişir. Bax, necə dəyişmişsən sən, tamamilə də insan... Elə insan var ki, doğrudan tanımaz hala gəlib çıxır. Amma Leyla, qınayanlar olmadı. Çünki, baxın, bizim... Səhnədə elədir ki, birdən addım atırsan, dərhal başlayır, hə, buna bax, elə tün özünü yığdırdı, bu nədir? Əvvəlki halı daha qəşəng idi. Düz, əslində, əvvəlki halı qəşəng deyil, sadəcə efirə yaraşanı etmək lazımdır. Necə oldu sən? Əslində, bunu çoxdan eləyəcəkdim mən. Prosa risk eləmirdim də, çox qorxurdum həqiqətən də. Amma o səs Türkiyədən sonra çox insan mənə dedi ki, nə olar o burnuvu düzəltdir də, çox pis görsənir, nə bilim, necə-necə. Dedim, əşi, əyb yox da, qoy eləyim. Amma yenə də risk eləmirdim. Çünki mən dekabrda çıxmışdım o səs Türkiyəyə ilk turda da. Ondan göyə getdim həkimə, hə, baxdıq göyə eləyəcəkdim, yenə də qaldı. Yenə qaldı, axır apreldə həkim də dedi ki, ya gəlirsə, ya da ki, bax, şey eləmirəm. Valideynlərin nə reaksiya verdi? Bu, məsəl üçün, məndə valideynlərim, atam ağlayırdı ki, qızım eləməyindir. Bir də gördüm, bıçaq belə getmədi, belə getdi, deyir ki, nəysə oldu, nəysə başımıza gəldi, amma ondan sonra gördü ki, qızıma efirdə ehtiyacı var, lazımdır bu. Azad olmaq bundan, onun üçün dedik ki, qızım, get. Əvvəl mama çox
narazıydı. Yani dedi ki, koy ben ölüm ondan sonra eləkəsən, mənim qızım olmayacaqsan da ondan sonra. Tamam, başqa qız olacaqsan. Dedim, yox, koy eləyim. Özüm də qorxurdum, eləmirdim. Neçə ildə bu söhbət gedir bizdə, burun söhbəti. O axır ki... Canadın burnu başına bəli olur. Sən canadın, bu canadın burnu başına bəli olur. Bu burundur da, bu Allahın burnudur. Dünya fərqi var. Hər də birdən deyilər ki, sənin abin deyəndə, sənin üçün fərqi yox deyilər burnun yerindədir. Deyirəm ki, düz ola bilsin ki, mən yenə deyirəm, həqiqə mən pis baxmıram. Çünki ola, elə burunda görsən, doğrudan da nəfəs almaq olmur. Çəpər əyilir olur filan bəs məkan. Bu deyə çəpəri düzələndən sonra gör, nətər qız olub, bəkdə də var. Bir əsdə mən burnum çox pis idi. Bayram günü belə pis-pis şeylərdən danışmırıq. Gözəlləşmək lazımdır, hər zaman baxımlı olmaq lazımdır. Əslində, Elnarə xanım, sizdən canlı gözəl bir muğam istəyirəm, ifa istəyirəm. Gətirirəm. Sevuçkam, dur zəhmət olmasa, bu işləri həll elə, çox xahiş edirəm. Çünki verilişimizin böyük bir hissəsi sənədir. Sən olmayanda mən reyting vermirəm, qızım.
teşekkür ederiz. Victoria Ensemble'ına teşekkürler. Düşür çok sağ olun. Əziyyətiniz böyükdür. Bir daha qeyd etmeye lazımdır. Onun için açığı deyim, istəyirdi sən də xasiyyətindən biraz danışaq. Səmimi insansan, yəni mehribançılığı sevənsən, danışıb gülənsən, yoxsa qapalı bir xanımsan? Mehribançılığı sevirəm. Çox vaxt danışıb gülməyi də sevirəm, amma daha çox qafalıyam. Daha çox qafalıyam. Bax, o səmimiyyət başına belə deyək də, bəla olmayıb sənə. Olur. Olur. Deyəsən, hamının başına gəlib o. Düz deyil, Narahan. Bax, çox səmimi olursan, görürsən ki, doğrudan da bu başıma bəla oldu. Lazım deyil idi. Naha yerə belə elədi. Amma biraz da belə deyək də, qırağda qalsın, deyə buna bax, necə özündən razı. Bilmirsən, özünü necə aparasan ki, xoş olsun. Amma mən, məsəl üçün, bilirəm ki, mənim başıma doğrudan da bəladır. Nə vaxt hamını, ürəyimi istəyirəm, qurban verim ki, yanımdakı insanın hər şeyi yaxşı olsun. Mən deyirəm, bu canfəşanlıq hardandır sənə? Başa sala bilmirsən ki, yəni bu əziyyəti mən də çəkmişəm. İstəyirəm ki, heç olmasa mənim əlimdən gəlirsə, mən yaxşılıq edeyim, mən səmimi olum sizinə. Görürəm ki, yox, yenə də narazılar. Nə xam, nə edək biz? Nə el olun, nə belə. Hele belə olsun, bəs eləyin. Çünki valla mən sizə deyim ki, çox ümumiyyətlə o səmimi olmaq da lazım deyil. Yəni çox o abardıcı dərəcədə. Həm də, yəni nə də ki, elə belə qaşqabaqlı olma. Sadəcə olaraq, hele mehriban olacaqsan, belə salam mələkə, ələkə salam. Ən yaxşısı budur. Yəni, daha çox dərinə getdiyicən, yanındakı ola bilsin ki, bir də görsən səni anlamır. Ya yəni qıraqdakı, ya məsələn ya dostundur, ya da tanışındır, ya qohumundur. Ya ola bilər ki, doğrudan da çox yaxın bildiyin bir məsələn də götürək rəfiqədir. Bunların arasında çox fərqlər var. Məsələn, elə bir söz deyə bilərsən ki, bir də görsən ki, elə adam var ki, məsələn, biraz sözbəz olur, peşmansan yanında bir kəlmə söz danışasan, səmimiyyətdən doğdu və səmimi bir söz dedin və başladı bu ucundan tutdu, getdi ucuzluğuna, balam da dedik də. Bilsən, ona görə necə olmaq lazımdır? Salam, mələkə, ələkə, sələm, yaxşısan var, ümumiyyətlə yaxşısan, salam at. Sağ ol. Ən yaxşısan. Fikir deyəndə kiminsə haqqında deyirlər ki, əşşə o qeyri-səmimi insandır, səmimi deyil filan. Amma mənə elə gəlir ki, qeyri-səmimi insanı eləyən də elə insanların özüdür. Nə vaxt bayaq Sevinci yaxşı dedi ki, yəni səmimi olursan, ürəyini açırsan, danışırsan, bir də görürsən, həmin o danışdığın sözlər, o dediyin sözlər sənin başına bəla ola bilər. Yəni ki, onu, artıq həyat insanı formalaşdırır. Deyəsin, Aytəkin, ən çox bu bizim başımıza gəlir. Çünki biz bütün günü ən azı bir 4-5 qonaq dəvət etməliyik verilişə. Bəziləri ilə çox yaxınıq, bəziləri ilə salam sağ oldu, bəziləri ilə ümumiyyətlə bəlkə də danışmırıq, amma veriliş xatirinə oturub yanından salam mələk, ələkə salam eləməlisən. Amma görürəm ki, nə qədər çox eriyirsən, o qədər pis olursan. Amma nə qədər çox qırağa çəkdin, saybamazlıq elədin, o qədər dedir, ay Allah, Sevagildən heç yox deyir. Yox, bilirsən, məsələn, siz veriliş aparırsınız. Siz artıq o insanı tanısaz da, tanımasaz da, siz aparıcı kimi bu insanın daxili aləminə azdan, çoxdan, pisdən, yaxşıdan girib nəsə deməlisiniz də. Yəni, nəsə olmalıdır bu efir boşluq ola bilməz ki. Amma efirdə çox vaxt olmur o şeylər, olub keçəcək. Amma əsas o efirdən sonra ki, qıraq bıcaq var, ətraf var, bax onda əmələ gələcək. Yəni, efirdə sən məcbursan, məni lap tanımasan da, ümumiyyətlə, məni bir salam verməsən də, bir xoş gəlmişsən eləməlisən də, daha məcbursan, axı mən daha gəlib oturmuşam evimizin yuxarı başında. Amma qıraqda olur çox vaxtı Seva. Doğrudan eləncinədir. Yəni, həqiqi mənada qıraqda biraz elə tamam o səmiyyətlər, zatlar kəsəsən, salam, mələkə, ələkə, salam da, bəs salam. Yəni, doğrudan da bu sən qovumundur, əqrabimdir. Siz bəlkə də heç vaxt veriliş apara bilmərsiniz. Niyə? Çünki veriliş aparanda istər-istəməz sən o insanı sevdin, sevmədin, tanıdın, tanımadın, məcbursan tərifləməyə. Lətvə sizə dəyməsin, bəzisi deyirlər, super, əla, səndən yoxdur. Məsələn, mən onu demərəm, çünki lap gözəllik, yaxşı, gəl otur. Yaxşı, məsələn, 3 deməkdir, 4 deməkdir, məsələn, pis 2-dir, lap əla, day, super, ada, səndən yoxdur 5-ə. İndi elə bilə ortada olanda deyirsən, yaxşı, lap gözəl, gəl, yaxşı, gəl, əli. Amma da indi elə oxuyan var ki, tərifləmək olmur axı, doğrudan da tərifləmək olmur. Bilirsiniz niyə? Ona görə yox, paxıllığından yox. Bax, bu səmiyyətdən irəl gəlir. Qıraqdan baxan məsələn, mən elə bir ki, veriliş aparıram da, bir oxuya bilməyəndə, bu ağlayışın bilməyənlər də bunlar. Deməli, mən elə bir ki, başlayıram onu tərifləməyə, hə? Qıraqdan baxam, artıq mənim sənətimə şübhəsi olacaq ki, buyur, qızım baş xarab olub Allah haqqı, bu dəlidir, baş xarabdır, oxuya bilməyəni deyirsən, yaxşı oxuyursan. Oca bir ağabırçılıqdır.
Uca bu bir abırçılıqdır. Mən doğrudan da mənim sənətimə deyəcəklər onu ki, sən nə tez sənət, onda belə çıxır, sənin sənətdən xəbərin yoxdur, buna yaxşı deyirsən. Amma prosta yani sadəcə olaraq birlikdədir. Hə, gəldin oxudun. Valla mən sənətə görə heç nə deyə bilmərəm. Yəni gəlmisiniz, xoş gəlmisiniz. İndi bir neçə dəfədən sonra qoq xalq sizi tərifləsin də. Xalq da tərifləyəcək, qoy tərifləsin. Tərifləməyəcəksə də mənlik olmasın da. Hərdən xarici görünüş də insanı aldadır. Bir də görürsən ki, fikirləşirsən ki, bu səmimi insandır, buna sirrini bölüşmək olar. Yanılır hərdən də insan ki, baxırsan. Yanılmısan Aytəkin? Mən çox yanılmışam, yalan nə deyim yəni. Təcrübə yoxdur axı. O qədər yanılmışam ki, amma sadəcə səmimi olmaq daha gözəldir. Yaxşı qarşındakı insan səni başa düşsə, səmimi olmaq daha yaxşıdır. O insanı tanıyarsan, bir sirrini. İndi sadəcə olaraq zəmanə elə gətirib ki, artıq heç kəsdən səmimi olmaq olmur yəni. Taradan sonra yenidən sizinlə bərabər olacaq. Gəlin sizə söhbət açın ürəyimin sözündən. Gəlin sizə söhbət açın ürəyimin sözündən.
uğurlu başlasın. Victoria Ensemble bugün bizimle beraber de her vaxtınız xeyir olsun. Son zamanlar daha mehriban olmuşum, daha sık sık görüşürüz sizinle. Çok bəli, Vüsal teşekkür ederim size, çok sağ olun. Az sonra bugünlere söz veririm, təqdim edəcək inşallah. Çok sağ olun ki bizimle, siz eminim ki yenə də verilişimize rəng katacaksınız. Çünkü verilişin əsas hissəsi elə sizsiz. Aslında bizden de tezsiz gelirsiniz, bizden de tezsiz hazırlaşırsınız. En büyük əziyyət elə sizin üzerinizdədir. Çok sağ olun, halal edin bize. Bax belə, hər birinizi salamlayırıq. Bugünləri belə deyək, bayram efiridir. Bugünləri sizə bayram yaşadacağıq. Bugünləri maraqlı qonaqlar, canlı ifalar, biri-birindən maraqlı da söhbətlər təbii ki olacaq. Belə deyək, Sevçikam, Allah hər kəsin tutduğu orucu qəbul etsin. Nə niyyətlə tutmuşsunuzsa, mən əminəm ki, Allah sizi eşidəcək. Evinizdə hər zaman ruzu bərəkət olsun. Amin. İşləriniz uğurlu olsun. Belə deyək, yay isti havalarında Allah sizə səbir verdi. İnşallah nə niyyətlə tutdursa da Allah qəbul edəcək inşallah. Amin, amin. Belə deyək, eləm. Efrimizi artıq start vermişik, başlayırıq. Mən istəyirəm, ansamblimizdən sonra ilk qonağımızı dəvət edək. Açığı deyim, çoxdan da görmürdüm, çox darıxmışdım. Həm səsi üçün, həm özü üçün. Respublikamızın əməkdar artisti Elnarə xanım Abdullayeva bugün bizimlə bərabərdir. Elnarə xanım, sabahınız xeyr olsun, bayramınız da mübarək. Xoş gəlmişsiniz. Elnarə xanım, doğrudan çox darıxmışıq səsiniz üçün. Mən istəyirəm elə ifa ilə başlayaq, daha sonra siz də təbrik edəsiniz izləyicilərimizi. Sabahınız xeyir olsun. Mikrofon dəyişirik. O dəqiqə. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Salam, sabahınız xeyir olsun. Xoş gördük. Bayramınız mübarək Elnarə xanım. Bilirəm ki, bütün ayı oruç tutmuşsunuz. Allah qəbul eləsin. Elhamdülillah. Şükür Allaha. Elə mübarək, elə mübarək. Hamımızın bayramı mübarək olsun. Şükür Allaha ki, Allah bizə də nəsib elədi bu gözəl günü, bu gözəl günləri nəsib elədi oruç tutmağa. Allah əlimizdən almasın, bizə çox görməsin bu orucluqları. Amin. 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 Amin inşallah. Elnarə xanım, istirahət etməmisiniz, səhv etmirəm. Yox, bazı nökər nədir, bekar nədir. Nə? Nə istirahət? İstirahət yoxdur. Olmayacaqdır. Yoxsa fikirləşirsiniz ki, hələ qabaqda günlər var? İstirahət deyəndə
Çünkü ben istirahat olduktan sonra da işler başlıyor sadece. İşler başlayır hem de istirahat olanda gömen hara gedirəm ki? Heç yerə. Valla mənə imkan versələr, mənim üçün o evimizin küncündə bir dənə divan var. Ora dünyanın belə hansı yeri desən ondan yaxşıdır. Ərlər imkan versələr mən orada 5 dəqiqə otursam. İmkan vermirlər. Onsuz da hara getsən, məsələn mən bilirəm ki, öz xasiyyətimi bilirəm də. Lap dünyanın hansı nöqtəsinə aparsınlar məni, belə qızıl qutuya salsınlar aparsınlar, mən sakit duran adam deyil, dincələn adam deyiləm. Ona görə yaxşısı budur. Rahat olmuram necə arada? Evdə. Evdə divanda mənə dəyməsələr, inanın Allah'a şələ bir dünyayı gəzirəm. Bəli, amma mən istəyirəm Xəzər Tili kanalının gözəl tili aparıcısını Aytəkini dəvət edək, amma tək evdəkilərə salam verişi deyil, hər şey daxilində yeri gəlmişkən redaktorudur, bəli, başımızın bəlasıdır. Xoş gəlmişsən. Bugün qulağınız rahatdır. Bir də görmək qulağım o qədər danışır, deyirəm Aytəkin, deyən bilirəm neyəcək, sabahın xeyir olsun. Sabahınız xeyir, mən də hər kəsin bayramını təbrik edirəm, doğrudan da çox gözəl bir gündə görüşürük. Nare xanım da elə bu bayramda mən bilirəm ki, oruç tutdu, Allah qəbul eləsin orucunuzu da. Bura elə insanları dəvət eləmişik ki, hansı ki, bax bu bayramı ürəkdən qeyd edir. Sizin də bayramınızı təbrik edirəm. Bütün Azərbaycan xalqının bayramını təbrik edirəm. Ay Aytəkin, bilirəm ki, istirahət başlar başlamaz, uçub gedirsən uzaqlara. Aytəkin, əslində biri bundan qabaq puçovkasını alıb artıq. Hə, bu elədir. Maşallah. Yəni artıq qışdan bilirik ki, bu yayda ara gələcək. Artıq puçovka alıb hazırdır. Bunlar məni bir abur eləyir. Hərdən bir də olur ki, bunların nəsə bir sir deyirəm qulağına. Yəni müğənni ilə, sənətçi ilə bağlı. Birə Venesiyeva filan şey olur, birə başçıda. Aha, Aytəkin filan şey dedir. Necə elə sənətçi ilə mənim aramızı vurur. Özlə deyirlər, çıxırlar, sonra ortada mən qalır. Düzdür. Yəni mənə həkim deyib ki, ürəyində söz saxlayam. Antalya'ya, Antalya'ya. Geçerler Elnare Hanım dedi. Mənim evdekilere salam verişində. Cəmaat gedir Bodrum'a, Antalya'ya. Gördün daha bizim. Bodrum'da, burası Şamaxı'dadır, Antalya'mda. Allah, görmədim. Gördüm. Hadi onunla yaxşı Antalya Bodrum'a. Aytəkin, ama yine de kıştan puçovka hazırdı, gelirsen. Bunlar da güya getmesin. Yaxşı deyir indiden aldım, bahalaşmamsın. Bilmirsin. Yox, onu deyə bilmərəm. Əslində yaxşı yeri alıb, amma belə də ki, belə deyələr də zaslujunu odduqdu. Niyə? Çünki əziyyət çəkirsən, artıq bir ildir. Hər birimiz səbirsizliklə gözləyir ki, İnanın mənə az qalıb, iki həftəmiz qalıb, artıq hamımız çıxırıq, gedirik otbuska. Onun üçün hamı... Bu televiziyaları kimə verib gedirsiniz? Hara gözsünüz? Biz çəkmiş edib gedirik. Onsuz da özü də deyirik, sən Allah istirahat eləmirsiniz, nə var gündə mən yığırsınız? Ağza deyirəm, bana gedin bir yaydı da, indi mən deyirəm, mən bilirəm dincələn diyorum, amma mən bilirəm axı ki, Aytəkin dincələndi. Bəli! Mən bilirəm axı ki, bu dincələndi, bilirəm, get dincələndi, ay bazı get, ay get. Eşdiyimə görə bu ildə, bu il siz də harasa gedirsiniz Elnare xanım? Az yox, az, o bəxtəvərçilik hələ yazılmayıb bura. İnşallah, Allah toylarınızı bol eləsin, istirahətə vaxt tapmıyor. İnşallah, inşallah, inşallah. Onun imkanı var getməyə, sadəcə Şamaxını sevir. Bəli, onun üçün də elə öz yurdumuzda, öz obamızda, öz elimizdə istirahat edəcək. Yer gəlmə Fesiyev, heç biz də sənə iş yerə getmirik, ya onu da gedir. Az gəl, abacı. Yemək olmaz bunlar. Baxı, bu gedir, bax, bu gedir. Antalya gedir, nə bilim, hara gedir, hə? Ora getsən də. Sərəliyyət, qoy bura getsin, Antalyazada. Siz də gələrsiniz, gedərik bizə. Əgər bundan yaxşı bayram gün keçirdməsə, tətil keçirdməsə, onda bu gələndən sonra mən... Day nə bilməyik. Gələk, qaynada baxarıq kimin zaqarı daha qəşə alıb. Şamaxı yoxsa budur. Allah haqqı, kətdə aldığın zaqar deyirsiniz, nə deyirsiniz? O heç Antalya nədir, heç arda ala bilməzsiniz. Heç yerdə bilməzsiniz. Hərən alində bir dənə kərki lapatqa günün altında. İndi baxın, görün nə tər qar alırsınız. Dağ ağarmıyor, kışı yağa kadar ağarmıyor. Tertiniz artık hazırdır, tertin hazır. Eşidirsen, dağda qaralanda, ben bir sir açım da size. Dağda qaralanda Allah haqqı bir il adam ağarmı. Antalya'da zatda qaralanda gələn kimi iki daşın arasında ağaracaqsınız, heç nə. Əziyyətiniz olacaq, heç nə. Bir de gördün, rəngin solub gedir. Az, aparmayacağım gözümdən qəbirə, başa sallam da sizi. Növbəti qonağımızı dəvət edək. Növbəti qonağımız isə Rəhlə xanım Bəndəliyeva bugün bizimlə bərabərdir. Rəhlə xanım, sabahınız xeyir olsun. Elə ifayla buyurun, gəlin. Daha sonra söhbət edəcək mikrofonu zəhmət olunsa. Xoş gəlmişsiniz. Çox sağ olun, çox sağ olun. Maşallah, maşallah. Pervaz eder
gətirəm az bir çəhli anaların üzündən. Mən öpürəm ağ bir çəhli anaların üzündən. İnsan oğlu azad yaşar vəfadarı görəndə. Bu torpağın hər daşında min igidin adı var. Qoy çəkməsin ayağını bu yerlərdən ilk bahar, ilk bahar. Vurğun deyər, vurğun deyər, unutulmaz el yolunda canı qurban olanlar. Vətən mülkün azad yaşar ehtibarın görəndə. Əziyən bir də mən, çal oxuyum bir də mən. Ömür keçir, gün keçir, zaman olmaz bir də mən. Ay, əman, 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 ay, da. Çox sağ olun. Rəli xan, biz əslində bayaqları danışırdıq tətillərdən, harada kim necə istirahat edəcək. Sualı sizə də ünvanlamaq istəyirik. Nə edəcəksiniz? Yay tətillərini hara? Nari xanım danışanda dedim, bax, mənim günümdədir o. Hələ Allah mənim Nariyan günündədir. Burası sözə vurmurlar. Hələ balalarını saxlasın, hələ evləndiməyib. Hələ mənim nəvələrim də var. Onları qoyun mən hara gedim. Mənzurə Musayeva bu dəqiqə Quşadasında istirahat eləyir. Səndə məlumatlar var imiş. Yaxşı eləyir, lazımdır. Sən də get, yaxşıdır. Getmək lazımdır, getmək lazımdır. Yəni, mən iki dəfə olmuşam Şamaxıda. Bir, iki il bundan qabaq, bir də ondan altdakı ilə. Valla, çuxur yurtda olmuşdum da, o da Elnarənin sözü olmasın. Azərbaycan hamısından gözəldir. Siz də gedərsiniz sakit gölə, Elnarə xanım. Orada yaxşı Şamaxıda. Getməmsiz, gödərik.
Gedərik də Allah qoysa bunlar dərişsin getsin. Biz də tətil hələ qabaqda. Yox deyən da indi bu Allah qoysa oxuyanlar zətlər dərişib gedir axı. Bunlar hamısı gedir axı dərişib getsinlər. Burada sakitləşsin. Sonra biz qoşulub gedərik də. Hə, niyə getmir? Bunlar sizin getsinlər bizə mane olmasınlar. Biz də rahat gedəndincələr. Mən də tam razıyam. Mən harasa gedəndə qala bilmirəm. Yəni uzaq başı mən 2 gün özümü məcbur hardasa saxlaya bilmirəm. 2 gündən sonra dərhal deyirəm mən aparım. Artıq qala bilmirəm. Özümdən asılı deyil. Çox sevirəm ki evimdə olum, rahat olsun mənə. Yəni rayonlara gedərəm o heç. Yəni ki çox sevirəm. Gəzim, dolaşım, baxım, hər yerdə olum. Biz də hər yerin mətbəxi. Bizə gəl, sən 1 qram 200 deyib 1 qram darıxmayacaqsa. Səhər durdu zəğa. Şamaxın özündə olursun. İş güc, axşama qədər nə tər vaxt gedirsə bilmirsən ha. Bir də görürsən ki axşamdır. Kətdə olursan yoxsa özündə? Yox da bizim evimiz kənddədir də. Kətlər gözəldir. Gələcəm yenə. Bizim İnəkləri sağmağa. Hə, bəs anamı götürüb gələcəm yalnız. Yox, inan sağmağa söz vermirəm Elnarə. Az bir iki dəfədən sonra sən mənim yanımda olsan, oynay sağmasan mən nə bilim adımı dəyişərəm. Elə qəşəyi nə sağalsan mənə də yaxşı. Amma deyirlər yaxşı pul var ha fermad işində. Düz deyirlər xan. Deyirəm bəlkə o biznesə keçim artıq. İndi Allah qoysa. Yəni bu şou biznesdən məni işinə çıxmadı. Ay sağ ol, sən düz deyirsən. Haçan bu qərara gəlmirsənsə, dəqiq gəlmirsən, ey. Düz gəlmişəm, hə? Artıq keçirəm. Artıq bilirəm ki, burdan mənə çörək tapılmayacaq. Harada olursan ol, ətrafında səmimi insanlar olsun. Amin. Harada olursan ol, ruhun sakit olsun. Valla istəyirsən dünyanın axırına gedə, yenə deyirəm. Əgərlər ruhun yüklü gedəcəksənsə, hərdən birdən bir-iki dəfə mənə deyə bilər ki, ged bu deyə bu dənizin qırağına zadına biraz otur, sakitləşdirsə. Teyraməz, mən gedib görəm ki, mənlə qabaq o mənim problemlərim oturub daşın üstündə. Hıy, xoş gəlmirsən ağza, sən niyə gəlmirsən? Yəni ki, bilirsiniz, hara gedsən, o əgərləri sənin çiynində yük yoxdursa, hara olsa gedəsə, ged. Əgər çiynində yük varsa, onda heç hara getmə, otur öyündə. Evində otur. O yükü çiğnib alıb heç ara daşıya bilməyəcəksən. Valla düz deyirəm. Amma yoxdursa, valla get kef elə. Yəni yaxşısı budur ha, əsası budur. Elnarə xanım, belə başa düşdüm ki, belə deyək də, çiyninizdə böyük bir yük var, onun üçün gedə bilmirsiniz. Başıma dönüm, mən elə dədə-babadan yük çiynimdə, da mən bu yükü çiynimdən yerə qoyduğum gün olub, dəqiq olub, saat olub ki. Dünyaya gələndən. Valla, mən sizə bir söz deyim, adətən çox vaxtı belə bir qırağdan rahat gəlir ki, yəni oxumaq, yəni məsələn şəxsən mən Allah haqqı da anadan əmdiyim burnumuna gəlib. Yəni, mən o qədər yorulmuşam, o qədər. Bilirsiniz, bu sənətdə yükü təksə götürəndə bir adam ki, haradasa bir dəstək verməsə sənin yükvə, o sənin yükün çiynivi də ağırdacaq, ruhu da ağırdacaq. Amma görsən ki, məsələn, elə bəxtəvər adamlar var ki, valla yükü zadı görmür. Elə bəxtəvər gəlir, bəxtəvər də gedir. Beyin yorulur axı, biz oxuyuruq, dincəlmək lazımdır. Heç olmasa bir 10 gün, 15 gün istirahat eləmək lazımdır. Bəs ayrı, hələ xanım, bəs nə deyirəm, qadı oyalım, divan rahatdırsın. Bu divanda dəymiyim mən, mən burada dincələcəm. Yenə deyirəm ki, əsas ruhun sakit olsun. Bəli, mən deyirəm. Vəssalam, ola bilər, heç O puldan söhbət getmir. Elə sən harada var, narahat olacaqsan. Mən elə gəl ki, Elnarə xanım, siz evdə bəlkə də bu işi həyat yoldaşınıza da tapşıra bilərsiniz, hansısa işi. Sadəcə olaraq o qədər narahat insandır ki, istəyir ki, bütün işi özü ötəsindən gəlsin, özüm tez kimi, gəlsin. Özüm sizə. Kimi dünyada narahat Elnarə adam yoxdur. Bu yaxınlarda sizin həyat yoldaşınızı sosial şəbəkələrdə şəkilini görmüşəm. Siz başa düşdüm ki, onu gizlədirmişsiniz sən demə. Bacım, mən bu cıqqıl uşaqda öyə çuvala qoymamışam, gizlədməmişam. Öyüdə fırlanır, gedir, gəlir, mən bunu ağayıram ki, indi ad gününə çağırıb var. O qədər yaraşdılar. Mən əslində fikirləşirdim ki, Elnarə xanım hər zaman formada, gözəl, özünə baxan xanım olub. Fikirləşdim ki, həyat yoldaşı necə olacaq? Yəni, ağrıma başqa cür. Mən elə kişi saxlayaram. Başqa cür gəlir. Bunlar nə danışıram? Qadın birinci kişiyə baxmalıdır. Kişini saxlamalıdır. Amma çox yaxşı baxmışsınız. Elnarə xanım, axırı pis gətirə bilər. Yox. Gətdi narahat olmaz. Müəyyən şeylər olub ki, o olub keçib. Amma şükür Allaha. Yəni ki, amma o günlər bir nəfər deyir ki, abalam, bu elə gizlətmişdin orada. Aza deyirəm, bu çuvala salmamışam, gizlətməmişam. Sadəcə olaraq, bilirsiniz, yer var da, məsələn, bizi iftara çağırıblar, mən iftara getmişəm. Yoldaşım da orucuydu, gedmişik iftara. İftar süfrəsinə. İndi orada da iki daşın arasında harada o şəkillər vırıblar, çəkiblər, mən bilmirəm. İndi Şəkilzad da çəkiblər, ola bir yaxşı. İndi biri deyir, nə bilim, belə deyir, müəyyən adamlar var da söz gəlmişkən. Bilirsiniz, bir insanın bir qüruru var,
yanında ya yoldaşın olsun, ya kardeşin olsun, ya bazın olsun, kim olursan ol, ruhun rahatlısa, ruhun təmizlisə, cismi vücudun təmizlisə, sən elə hər yerdə kef eləyəcəksən. Onda Elnara xanım, belə başa düşdüm ki, qısqanclıq aranızda yoxdur. Yox, çünki maşallah olsun, yəni mən doğrudan belə təsəvvür hətta gətirmişəm. Deyirəm ki, yəva Elnara xanım həyat yoldaşında var, necə qəşəyindir maşallah. Az hələ saçın pis bırdır, bax gördün Ayılxan. Gördün Ayılxan, demədim saçı öyrəncinə vurdurma da. Saçı da bir dəfə qəşə eləyəndə, bir dəfə də çəkəlik onu. Lap gözləyirsin. Bu dəfə Elxan saçı pis vurdurdu. Bax görsən yaxşı düşməmsən hələ. Hələ yaxşı düşmür. Hələ yaxşı düşmür. Hələ yaxşı düşmür. Görəm həyat yoldaşı belə həyat yoldaşını tərifləsin. Efirdən o qədər insan baxır. Bu başıma dönüm qadın. Mən kimi tərifləməliyəm ki, bəs öz yoldaşımı tərifləməliyəm. Hələ mən o günləri evdəkilərə salam verişini İsmailə də çəkəndə Elnarə xanım orada həmən bir dənə kadr çəkdi. Ay çəkin gör bunu Elxana göndərə bilirsən. Mən də Allahın mağmeniyam. Denən o telefonda bir adama bir şəkil zad seçib göndərə bilirsən. Elnara xanım, orada mən sizə WhatsApp-da bir də gördünüz yazıram da ara sıra təbriklər, ürək sözlərimi darıxmışam. Heç cavab gəlmir mənə. Görən eləni. Mən bilmirəm ki, tapı bilmirəm axı kim nə yazır. Hərdən bir də müəyyən şeylər onda gətirib göstərir ki, filan kəs nəsə yazıb, ona verəm. Gətir ha, bunu yaz. Belə biraz əsə. Amma əslində mən yəni yenə deyirəm ki, əsas odur ki, insanın ruhu sakit olsun. Bax, hamını məsələn mən çox istəyirəm, ruhum sakitdir, mən dincəl edə bilərəm, dincəlməyə edə bilərəm. Mənə burada sakitəm də, dincəm də ilə. Düzdür. Mən incidən yox. Siz də harabası orada dincəlirsiniz. Bax, mən söhbür söhbürdüm, məni döyən yox. Məni təpə qaxıncı eləyən yox. Məni üzr istəyirəm, bunu verib mənə başıma qaxan yox. Mənə hamısını Allah verib, rahatdır ruhumda, sakitəm. Heç valla, heç nə də narahatçılığım yoxdur. İstəsəm dincələrəm, istəməsəm dincəlmərəm. Məni, mənim ruhumu narahat eləyən olmayıb axı. Amma, yenə deyirəm, amma mən məsələn saatlarla sizi kimi durum ki, tezdəndən durum, mütləq işə gəlim falan eləyib, bu mənim ruhumda yoxdur. Mən ümumiyyətlə azad adamam. İki dəfə diyorsun ki, buradan durur, orada oturur, orada dəl olaram. Mənə demələn ki, mən istəsəm oturacağım. İstəsəm eləyəcəm. Bu mənim ruhumdur. Ona görə mən sakitəm. Amma sən işləyirsən, sən məcbursan. Düzdür. Sən məcbur ruhu yorurlar. İncidirlər. Sən gəlməlisən, gecikdün, qaldın. Mən istəsəm gələrim, istəməsəm gəlmərəm. Bu mənim ruhumdur. Ona görə mənim ruhum yorulmur. Hər tərəfi başa saldım dayı. Mənim danışığım qurtardı. Yox, yox, hələ biz danışaq, hələ danışacağıq. Sözdən söz gəlir, belə deyək. Amma az sonra Leylanın da yaradıcılıq haqqında danışacağıq. Çünki çox maraqlı, nə yeniliklər olacaq. Amma hal-hazırda gözəl bir ifa dinləyək sizdən. Buyurun. Canlı, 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 bəli. Saçlarını yol getir.